Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ötən akşam Ermənistanın növbəti təxribatı nəticəsində başından güllə yarası alan müddətdən artıq həqiqi hərbi qulluqçu Müslüm Mahmudoğlu Qaxın Əmircan kəndində doğulub boya başa çatıb. Bizim medianın yerli bürosu xəbər verir ki, ötən ilin sonunda hərbi xidmətini başa vuran bu igid oğlan tərəddüd etmədən Azərbaycan ordusunda müddətli müqavilə bağlamaq üçün müraciət edib. Hərbi qulluqçumuzun yaralanma xəbəri ildırım suretiyle bütün el obaya yayılıb. Bugün səhərdən kənd sakinleri, eləcə də Qaxın müxtəlif kəndlərindən eşidən bilən Əmircan kəndinə gəlir. Rayon rəhbərliyi, hərbi komissarlığın nümayəndələri də Mahmudovlar ailəsinə baş çəkib, onlara keçmiş olsun deyiblər. Gələnləri Mahmudovların axsaqqalı Əziz müəllim qarşılayır. O Müslümün əmsidir, qazi atasıdır. Üz gözündə yorğunluq və əsəb hiss olunsa da, jurnalistləri anlayışla qarşılayır. Həyətdə xeyli insan var. Əziz müəllim deyir ki, səhər tezdən eşidən bilən hər kəs təsəlli ilə keçmiş olsun deməyə gəlir. Rayon rəhbərliyindən, hərbi komissarlıqdan gələrək, ailə üzvləri ilə görüşüb, son məlumatları veriblər. Onun sözlərinə görə, Müslüm hərbi xidməti başa vurandan sonra müqabilə ilə xidmətə gedib. Haradasa 3 ay olar ki, xidmətdə idi. Bizə məlumat gəlib ki, düşmən tərəfindən güllə atılıb və yaralanıb. Rəsimlərin verdiyi məlumata görə artıq vəziyyəti stabildir. Həyatı təhlükəsi yoxdur. Hələ ki, gözləyirik. Bakıya göndəriləcəyi deyilir. Biz də yaxını, valideyni kimi görüşünə getməyə hazırlaşırıq. Əziz müəllim əlavə edir ki, qoy həkimlərin əlləri şəfalı, düşərli olsun. İndi Mahmudovlar ailəsi kimi bütün Əmircanlılar, Qaxlılar, Müslümin sağalıb evinə, ailəsinə qayıtması üçün dua edirlər.